Bura gələn qayıtmaq istəmir. Susay qışlaq möcüzəsi. Azərbaycanın gözəl rayonlarından biri Xaçmazın Susay qışlaq kəndində sizi yeni həyat gözləyir. Dəyərli izləyicilər, Xaçmaz rayonunun Susay qışlaq kəndində əsas yoldan cəmi 200 metr məsafədə, Xudat şəhərindən isə 3 kilometr uzaqlıqda 5 sot torpaq sahəsi çox münasib qiymətə satışa çıxarılır. Susayqışlaq kəndi yaşıllığı, meşəliyi, təmiz havası və sükunəti ilə könülləri valeh edən bir məkandır. Burada həm yaylıq istirahət, həm də daimi yaşayış üçün ideal şərait mövcuddur. Torpaq sahəsində artıq bünövrədən 5 daş evin təməli qoyulub. Ümumi sahəsi 120 kvadrat metr olan yarımçıq tikili ev 4 otaqdan ibarətdir. İşıqlı qonaq otağı, 2 rahat yataq otağı, geniş mətbəx, dəhliz və sanitar qovşaq. Qaz, işıq, bulaq suyu xətti və internet hamısı mövcuddur. Sənədlər tam qaydasındadır. Çıxarış, tikinti təyinatlı, texniki pasport və yeni evin layihəsi də mövcuddur. Bir sözlə, alıb evin tikintisini davam etdirərək bu möhtəşəm təbiətin qoynunda xoşbəxt bir həyata qovuşa bilərsiniz. Ətraflı məlumat və sahəyə baxış üçün dərhal bizimlə əlaqə saxlayın.